Ötən bir həftə ərzində İsmayıllı rayonuna yağan güclü qar kəndlərə gedən yolların bağlanmasına səbəb olub. Rayonun yüksək dağlıq ərazisində yerləşən kəndlərdə qarın hündürlüyü 1 metrə çatıb. Belə ki, əhalinin rayon mərkəzinə minik avtomobilləri ilə gediş-gəlişi dayanıb. Yalnız yük maşınları ilə hərəkət etmək mümkündür. Hazırda kənd yollarında qalın qar örtüyü olduğuna görə yerli sakinlər bir neçə gündür ki, nəqliyyat vasitələrini küçəyə çıxara bilmir. Qarın ərməsini gözləyirlər. Bəzi yerlərdə qarın ağırlığına tab gətirməyən köhnə elektrik dirəkləri aşıb, naqillər qırılıb. Əhaliyə elektrik enerjisinin verilişində fasilə yaranıb. Bir neçə evin, tövlənin və yardımçı tikilinin dam örtüyü isə qarın təsirindən çöküb. Bundan əlavə, İsmayıllı-Lahıc avtomobil yolunun keçdiyi Niyaldağ silsiləsində qar uçqunu baş verib. Hündür dağlardan gələn böyük qar kütləsi avtomobil yoluna tökülüb. Nəqliyyat vasitələrinin hərəkəti dayanıb. Yolun açılması üçün əraziyə ağır texnikalar cəlb olunub. O getməz. Baskalda. Ey geldi. Aklı olan çıkmaz. Heç kim. Kasla millet. Kırgında da davada. Hamı batır. Yollar için. Ağlı olan yola çıkmasın. Baskal yolu bütün maşınlar direnib kalıp dağın başında. Nə dala getmeye yol var, nə də qabağa getmeye yol var. Vəziyyət iki qat pisdir. Heç kim nə gedə bilmir, nə gedə bilmir. Burada dağın başı çıxada bilən yox, dala qayda bilən də yox. Sən də haydasan. Allah, millet kalıp yolda ya. Belə bir şey olabilməz. Heç kim bu dikə çıxa bilmir. Tüm maşınlar kalıp burada.